Salam hörmətli müdavimlər, bu videoda şəxsiyyətin inkişafı və formalaşması, həmçinin müəllim, şagird, valideyn bullyinqə aid olan sınağın izahını verəcəm. Deməli, birinci sualda yazıb ki, yoldaşının və özünün istəklərini fərqləndirir, lakin qəbul edilmiş qaydaları anlayır. Həmçinin deyir, bu qaydalarını özünə öhdəlik saymır. Qaydanı bilirəm, amma əməl eləmirəm, çünki özümə öhdəlik saymıram. Qaydaları bilir. Qaydalara əməl etməyənlər, özünə əziyyət verməyənlər xarakterin hansı mərhələsinə aid idi? Təbii ki, özünə yönəlmə. Qaydanı bilirəm, amma özümə həmin qaydanı öhdəlik kimi saymıram. Bilirəm, əməl eləmirəm. Bu, özünə yönəlmə mərhələsinə aid olan uşaqlardaydı. 2-yə baxırıq. Şəxsiyyətin formalaşdırılması zamanı hansı strategiya tövsiyə olunmur? İndi baxaq görək, hansı mənfidir burada? Yüksək ideallara sahib olmaq, bu müsbətdir. Həmişə demişdim, bunun standart cavabı nə idi? Rəqabət mühitini aşılamaq, rəqabət. Güclü iradə formalaşdırmaq, bu doğrudur. Mükafatlandırılmaq və mənfi nəticələr haqqında məlumat vermək, yaxşı vərdişlər formalaşdırmaq, hamısı doğrudur. Amma sinifdə rəqabət mühitini formalaşdırmaq olmaz. Bu, şəxsiyyətin formalaşması müsbət təsir göstərmir. Düzgün cavabımız oldu, D variantı. 3-ə baxırıq. Gözləntilərin və prosedurun olmasına baxmayaraq, deməli, baxın, biz gözlənti də qoymuşuq, prosedur da qoymuşuq. Bunlar var, amma şagirdlər daim bir-birinin sözünü kəsirlər. Deməli, gözləntiyə əməl olunmur. Prosedurlara da əməl olunmursa, nə qoymalıyıq biz? Qayda qoymalıyıq, qayda. İndi qaydamızın adı nə olmalıdır? Bir-birinizə hörmətlə yanaşın. Yəni, bir-birimizin sözünü kəsiriksə, deməli, hörmət eləmirik də bir-birimizə. Deməli, bir-birinizə hörmətlə yanaşın, nəyini qoymalıyıq? Qaydasını qoymalıyıq. Düzgün cavab oldu, Y variantı. Dərsə hazırlıqlı gəlin qaydasının adiyyatı yoxdur burada. Çünki bunlar bir-birinin sözünü kəsirlərsə, deməli, hörmətlə bağlıdır. Niyə C variantını götürmürük? Çünki gözləntiyə əməl eləmirsə, təzə niyə gözlənti qoyum ki, mən bura? Gözləntiyə, prosedura əməl olmayanda qayda qoyulur. 3-də düzgün cavab oldu, Y variantı. 4-ə baxırıq. Hər dəfə fiziki tərbiyə dərsində voleybol oynamağı bacaran şagirdlər qruplaşaraq, deyir, Nahidi oyundan kənar tutub, ona top ötürmürlər, onu görməzdən gəlirlər. Yəni, komandadan, qrupdan kimsə sıxışdırıb çıxarmaq, bu bullyingin hansı növünə aid idi? Komandadan, kütlədən kimsə sıxışdırıb çıxarmaq sosial bullyingə aid idi. Bəli, düzgün cavabımız oldu, C variantı. Sonra 5-ci suala baxırıq. Şagird kollektiv fəaliyyətdə iştirak qaydalarına bələd olsa da, qaydaları bilirəm. İş bölgüsü zamanı ona verilən vəzifələr icra etmir. Qaydanı bilirəm, amma əməl eləmirəm. Çünki özümə əziyyət vermirəm. Özümü daim məmnun edirəm. O hansı mərhələdə idi? Xüsusiyyətləri çox vurğulayıram ki, məndən qabaq cavabı özünüz tapasınız. Bəli, bu özünə yönəlmə mərhələsinə aid olan uşaqlar idi. Ancaq özümü düşünürəm. Qaydanı bilirəm, amma əməl eləmirəm. 6-ya baxırıq. Doğru fikri seçin, deyir. Biososioloji, deyir. Biososioloji hər ikisindən olan. İnsanın bioloji varlıq olduğunu qəbul etməklə yanaşı, sosiallaşma fikrini müdafiə edir. Müdafiə sözünü kimlər demişdi? Kimlər demişdi? Bioloji varlıq olduğunu qəbul edirik, sosiallaşma fikrini müdafiə edirik. Bəli, bunu sosial deyib. Sosial. Bunu biososioloji deməyib. A-nı çıxdım, A səhvdir. Ekstravertlərdir. Təklik onlar üçün cansıxıcı gəlir. Bura qədər düzdür, vergülə qədər. Vergüldən sonra yazır ki, nəticə çıxarmaq üçün daha çox vaxta ehtiyac duyur. Daha çox vaxta ehtiyac duyan introvertdir. Cümlənin əvvəli ekstrovertdir, sonu introvertdir. Cavab olur ambivert, B səhvdir. Bioloji konsepsiyanın tərəfdarları deyir ki, şəxsiyyət irsiyyətlə ötürülür və sosial amillərin təsiri altında formalaşır. Bioloji konsepsiyanın tərəfdarları sosialın adını çəkmişdimi? Çəkməmişdi. C variantı biososiolojinin fikridir. C-də səhvdir. Ambivertdir, yəni qarşı ikisini. Uzun səthi müzakirədə yorulurlar. Bu introvertdir. Uzun müddətli yaddaşdan istifadə edir. Bu da introvertdir. Burada ambivert aid heç nə yoxdur. Hər iki tərəf introvertdir. D də yanlışdır. Y-də yazır ki, introvertlər təklik onları stimullaşdırır, dərindən düşünürlər. Yəni, daha çox vaxta ehtiyac duyurlar. Bunlara bütün fikirlər introvert aiddir. Düzgün cavab oldu 6-da Y variantı. 7-yə baxırıq. Ünsiyyət yaratmaq üçün çağırışlara cavab verməyən valideynlərlə rastlaşanda müəllim nə etməlidir? Əgər valideyn cavab vermirsə, təbii ki, mən israrlı olmalıyam. Zəng elirəm, götürmürsə, deyirəm ki, mənlik deyil deyib dayanmalı deyim. İsrarlı olmalıyam, təşəbbüsü ələ alıb özüm can atmalıyam bununla bağlı. İndi gəlin uyğun bir variant axtaraq. Şikayət etmək üçün valideynə zəng etmək. Burada yəni sualın şərti nədir ki, çağırışlara cavab verməyəndə biz nə etməliyik?
A-nın aidiyyatı yoxdur. Valideyn iclasında iştirak etməyənlərə qeydiyyatını apararaq rəhbərliyə təqdim etmək. Yəni valideyndən rəhbərliyə şikayət eləməyəcəm ki. Valideynin davranışı səbirlə qarşılayaraq təkidli olmaq lazımdır. Bəli, bu dəqiqə dedik ki, təkidli və israrlı olmaq lazımdır. Təşəbbüsü ələ almalıyam, özüm axtarmalıyam valideynim. Düzgün cavab oldu C variantı. 8-ə baxırıq. Sevinç müəllim dəfələrlə valideyn iclası keçirməsinə baxmayaraq, 2 şagirdin valideyni ümumiyyətlə iclaslarda iştirak etməyib. Bu şagirdlərin akademik nailiyyətlərini artırmaq üçün valideynlərin köməyinə ehtiyac duyulduğunu hiss edən müəllim hansı birini etməlidir? Yəni, hansı cavabda deyir, valideynlər iclasa gəlmələri uğurlu addım. Yəni, mən neynəsəm deyir, valideynlər iclasa gələrlər. Gəlin belə bir variant axtaraq. Valideynlərə salamlama məktubu göndərmək. Bu salamlama məktubu tədrisin əvvəlində göndərirəm. İndi bunu göndərəndə valideyn durub iclasa gəlməyəcək ki. Bu getdi. Təşəbbüsü ələ alaraq valideynlərlə özümüz əlaqə saxlamalıyıq. Bəli. Yəni, iclasa gəlmirsə, təşəbbüsü ələ almalıyam, valideyni iclasa cəlb eləməliyəm ki, o iclasa gəlsin, israrlı olmalıyam özüm. İclasa gəlmədikləri üçün tənbih edilir. Valideyni tənbih edeyim ki, məktəb direktoruna müraciət edirəm. Direktora valideyni şikayət eləməyəcəm təbii ki. Məktəbli kitabçasında yazılıb xəbərdarlıq elə bir şeylər göndərmirik təbii ki. Yəni, uşağın gündəliyini yazın, filan tarixdə iclasda gəlir, ümumiyyətlə uşağın gündəliyinə elə bir şey yazılmır. Düzgün cavabımız oldu B variantı. 9-a baxırıq. Prosedurlarda 3 addım var idi. Öyrət. Əgər aramızda bunu səhv götürənlər varsa, öyrəni götürməməlisin. Çünki bunun axırı n ilə qutarır. Biz demişdik ki, öyrət, məşq et, möhkəmləndir. Onu axtarmalısınız 9-da. Öyrət, məşq et və möhkəmləndir. 4. Deməli, 9-u necə götürür? 4, 2 və 5. 4, 2, 5 o da Y variantıdır. Öyrənli yox, öyrət, məşq et, möhkəmləndir. Öyrəti götürürəm birinci, sonra məşq et götürürəm, sonra möhkəmləndir götürürəm. Öyrən olmalı deyil. Yəni, burada N hərfi səhvdir. Ona görə biri götürmürəm. 10-cu suala baxırıq. Şagirdlərin sinifdə prosedura riayət etməməsinin səbəbi nə ola bilər? Variantlara baxmadan gəlin cavabları tapaq. İsrarlı deyiləm, vaxt sərf eləməmişəm, prosedur nədən ibarət olduğunu öyrətməmişəm. Yəni, bu kimi hallar ola bilər ki, uşaqlar prosedurlara əməl etmirlər. Yəni, elə bir variant axtarıq. Elə düzgün cavab A variantıdır. Deyir, müəllim sinif prosedurları idarə etmək, vaxt sərf eləməmişəm. Bir dəfə tətbiq edib yığışdırmışam prosedurumu. Mən vaxt sərf eləməmişəm, israrlı olmamışam ki, prosedur işə yaramır. Bunun da standart cavabları var, dərsdə demişdik. Düzgün cavabımız oldu A variantı. 11-ə baxırıq. Aşağıdakı strategiyalardan hansı valideynlə düzgün münasibət qurmaq üçün deyil? Deyilsə, təbii ki, bir mənfi cavab axtaracaq variantlardan. A. Valideynlərlə empatiya qurmaq. Bəli, özümüzü valideynlərin yerinə qoymağa bacarmalıyıq. Valideynlərlə münasibətə daim məxfiliyi qorumaq, gizliliyi qorumaq lazımdır hər zaman. Valideynlərlə əlaqə yaradan israrlı olmaq lazımdırmı? Bayaqdan dəfələrlə vurğuladıq ki, bəli, israrlı olmaq lazımdır. Təşəbbüsü ələ almalıyam, təkidli israrlı olmalıyam. Bu da doğrudur. Şagirdlərin fəaliyyətini ümumi müzakirə etmək üçün valideynlərin iştirakı ilə vaxtaşırı iclas keçirmək. Vaxtaşırı iclas olur belə baxanda. Yəni, vaxtaşırı iclas keçirsə, bu valideynlər düzgün münasibət qurmağa aiddirmi? Təbii ki, aid deyil. Düzgün cavabımız oldu Y variantı. 12-yə baxırıq. Müəllim və rəhbərlik tərəfindən verilən əsaslı göstərişlərə əməl etmək. Baxın, burada artıq rəhbərin adı varsa, bəndlərdən elə bir şey axtarmalıyıq ki, yəni rəhbərlik də göstəriş veribsə, burada daha bir ciddi bir şey axtarmalıyıq variantı. Ətraf mühiti qorumaqla bağlı rəhbər niyə müdaxilə eləsin ətrafla bağlı? Hər kəsə hörmətlə yanaşın. Bunu müəllim də qoya bilirdi, hər kəsə hörmətlə yanaşın. Təhlükəsiz müəllim də qoya bilirdi, sinifdə və dəhlizdə yerik misal üçün. Amma öhdəliklərimizə riayət etmək, bəli, bu hər birimizə aid olan bir şeydir. Ona görə düzgün cavabımız oldu D variantı. Sinif prosedurları müəllim özü də qoya bilər də, yəni rəhbər olmasa da qoya bilər. Deməli, düzgün cavabımız oldu D variantı. Öhdəliklərimizə riayət etmək, bunu artıq rəhbər də müdaxilə edib. Yəni, rəhbər tərəfindən qoyulan bir qaydadır. 13-ə baxırıq. Uşaqlar hisslərin təsiri altındadır. Bunu görən kimi qeyri-rasional götürmürük, çünki cümlə bitməyib. Bu dövr 2 il çəkir. 2 il sözünü harada demişdik? Bu qeyri-rasional deyil. Çünki qeyri-rasional yeniyetməlikdir. Onun deməmişik 2 il çəkir, 3 il. Onu da yaş deməmişik. 2 il çəkir. Yanlış hərəkətləri ayıra bilmirlər. Bunlar hansı mərhələdə aid olan uşaqlar idi? Əxlaqi dəyərlərin olmadığı dövr. Lap balaca uşaqlardır. Düzgün cavab oldu C variantı. 14-ə baxırıq. Sinifdə prosedurların tətbiq edilməsinin əhəmiyyətinə aid deyil. Prosedurlar niyə tətbiq edildi? Vaxta qənaət, axıcı olurdu.
O variantları gəlin çıxaq. Vaxta qənaət, bu düzdür. Mühiti axıcı eləyir, addım ardıcıllıq, axıcı eləmək prosedurlara aiddir. Arzu olunan nəticələr əldə olunur. Bəli, prosedurlar tətbiq olunarsa hər şey qaydasında olur. Sinifdə şagirdləri davranış və fəaliyyət nizama salır. Hər şey yerli yerində olur. Bu da doğrudur. Diferensiallaşmanın təmin, diferensiallaşma fərqli və fərqli yanaşmaq deməkdir. Bunun proseduraya heç bir aidiyyatı yoxdur. Düzgün cavabımız oldu Y variantı. 15-ə də baxaq. 15-ci sual proqramdan çıxarılıb, amma yenə də belə məntiqi baxımdan tapa bilərik. Müəllim şagirdlərə mətn üzrə iş aparacaqlarını bildirir. Şagirdlər arasında 2 nəfər tapşırığı yerinə yetirməsinə daha çox fəallıq göstərir. Nə qədər də çətin olsa, bu uşaq həvəsdən düşmür. Yerinə yetirirsə, təbii ki, bu uşaq yüksək şəkildə dərsə cəlb olunub ki, heç bir çətinlik onu həvəsdən salmır. Düzgün cavab oldu C variantı. Deməli, bu video izahda şəxsiyyətin inkişafı və formalaşmasına aid testlərin izahını verdim. Daha doğrusu sınavın. Ümid edirəm ki, hər biriniz üçün faydalı oldu.